Dubaydakı Süni adadan söz düşmüşkən, bir vaxtlar iş adamı İbrahim Nehrəmlinin də Bakı yaxınlığında Xəzərdə Süni ada yaradıb şəhər salmaq planları mediada gembol danışılırdı. Hətta bəzi tikinti işləri də başlanmışdı. Xəzər adaları kimi təqdim edilən bu layihənin indiki durumunu reportajda izləyək. Bakıda dənizin içində şəhər. 8 il öncə, 2010-cu ildə Xəzər adaları ictimaiyyətə belə tanıdılırdı. Amma ölkədəki maliyyə böhranı bu layihədən də yan keçməyib. Burada işlər 3 ilə yaxındır dayandırılıb. Dəyəri milyardlarla dollarla ölçülən bu layihədən isə geriyə yarımçıq qalan tikililər böyük, səssiz ərazidir. Ərazidəki işçilər kameraya danışmaq istəməsələr də bildirdilər ki, 2015-ci ildən burada iş getmir. Nə vaxt başlanacağı da hələ ki bəlli deyil. Onlarsa yalnız ərazinin təhlükəsizliyini qoruyurlar. Xəzər adaları neft bombundan sonra bir yerli özəl şirkət Avesta konserni tərəfindən elan edilən mega layihədir. Layihəyə görə Xəzər dənizində Bakıdan 25 kilometr cənubda 41 adadan ibarət 3000 hektar sahəni əhatə edən süni arxipelagda şəhər salınmalıdır. Tikinti işlərinə 2011-ci ilin mart ayında başlanılıb. Xəzər adalarında işlərin dayandırılması haqda yerli media çox yazıb. Amma hər dəfəsində də layihənin ideya müəllifi Avesta konserninin prezidenti Hacı İbrahim Nehrəmli bunu təksib eləyib. 2016-cı ildə yeni müsavata müsahibəsində o demişdi ki, tezliklə ölkəyə 6 investor gələcək. Görüşlərdən sonra işlər başlayacaq. Lakin görünən odur ki, iş irəli getmir. Yerli media yazır ki, İbrahim Nehrəmli 2015-ci ilin mayında Beynəlxalq Banka olan külli miqdarda kredit borcunu qaytarmadığı üçün saxlanıb. Sonradan o azadlığa çıxıb kreditləri qaytardığını bildirmişdi. Amma 2015-ci ildən bəri onun Avesta konsernini satdığı, maşın və digər əmlaklarının müsadirə olunduğu haqda xəbərlər yayılır. Biz Avesta konserninin də ofisini üst tutduq, lakin müsahibəyə razılaşmadılar. Bircə onu təsdiqlədilər ki, işlər dayanıb, hələ ki nə vaxt başlayacağı da məlum deyil. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.